Cari ilin hazırlıq planına uyğun olaraq Azərbaycan ordusunda tankların və döyüş maşınlarının heyətlərinin hazırlanması kursu keçirilir. Mexanik sürücü və tuşlayıcı operator ixtisasları üzrə gənc əsgərlərin cəlb edildiyi kursda şəxsi heyət, tank və müxtəlif təyinatlı döyüş maşınlarının təbii və süni maniyələri dəf edərək idarə olunması üzrə tapşırıqlar icra ediblər. Hərbi qulluqçuların bilik və bacarıqlarının daha da təkmilləşdirilməsi məqsədi ilə keçirilən kursda bütün növ şərait yaradılır.